videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Abşın Avropa Qüvvələri Komandanlığı USS George H.W. Bush təyyarə daşıyan gəmisinin Türkiyənin tələbinə bağlı olaraq yardım məqsədi ilə mövqe tutmaq üçün Şərqi Aralıq dənizində yerləşdirildiyini açıqlayıb. Telegraf.com xəbər verir ki, gəmi Yunanistan sahilləri yaxınlığında lövbər salıb. Açıqlamada qeyd edilib ki, gəmi fevralın 7-sində aldığı bildirişdən sonra bir neçə saat ərzində Şərqi Aralıq dənizinə yerləşdirilib və logistika, tibbi və hava daşıma dəstəyi verməyə hazırdır. Anadolu Agentliyindən əldə etdiyi məlumata görə gəmi Rodos adası yaxınlığındakı beynəlxalq sularda yerləşdirilib. Axtarış xilas etmə işlərində iştirak etmək üçün fevralın 9-unda UECOM qərargahından bir qrup incirlik hərbi hava bazasına gəlib. Açıqlamada incirlikdə yerləşən ABŞ helikopterlərinin də zəlzələ bölgəsindəki axtarış xilas etmə işlərinə qatıldığı qeyd edilib. İncirlik hava bazasına Black Hat və CH Chinook da daxil olmaqla əlavə helikopterlər göndəriləcək məlumatda deyilir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.